Sofiya Avgusta Federica 1729-cu ildə anadan olmuşdu. Onun damarlarında İsveç və Prusiya krallarının qanı axırdı. Sofiya Avgusta çox gözəl təhsil almışdı. Bir neçə dildə danışa bilirdi. 1743-cü ildə 14 yaşı olarkən onu Rus kraliçası Yelizaveta oğlu 3-cü Pyotrla evlənməsi üçün Rusiyaya dəvət edir. Sofiya Avgusta 1745-ci ildə 16 yaşında pravoslavlığı qəbul edib özünə Yekaterina ismini götürür və 3-cü Pyotra ərə gedir. 3-cü Pyotr onu sevmədiyini açıq-aydın bildirir. Onların bu soyuq münasibəti sarayda şayələrin yayılmasına imkan açır. Nəhayət 1754-cü ildə onların bir oğul övladları dünyaya gəlir. Qaynası öldükdən sonra 3-cü Pyotr taxta keçir və münasibətlər çox pisləşir. 1762-ci ildə Yekaterina məşuqlarının yardımı ilə 3-cü Pyotru qətlə yetirir və taxta sahib olur. 1796-cı ildə 67 yaşında Yekaterina vəfat edir.